Əsaslı təmir, bərpa və yenidən qurma işlərinə cəlb olunan təhsil ocaqlarından biri də paytaxtın Nəsimi rayonunda yerləşən 35 saylı tam orta məktəbdir. Məktəb binası qəzalı vəziyyətdə olduğu üçün tam sökülüb və yeni binası inşa olunub. Hazırda təhsil ocağında son tamamlama işləri həyata keçirilir. 586 şagirdliyi 48 sinif otağından ibarət məktəbin döşəmə və tavanı vurulub, təmir işləri aparılır. Bina fundamentsiz idi, zirzəmi yox idi. Hal-hazırda binanın zirzəmisi var, 2 metr 80 santim hündürlüyündə və bina 4 mərtəbədən ibarətdir, zirzəmidən başqa. Damın çardağı vurulur, metal karkasdan ibarət, fermadan ibarət aksalın üstü sendivislə yığılacaqdır. İşlərimiz davam edir. Çalışacağıq ki, sentyabr ayında məktəbin açılışında təhvil verək. Təmir bərpa prosesindən cəlb olunan təhsil ocaqlarından biri də paytaxtın Binəqədi rayonunda yerləşən 1020 şagirdli 126 nömrəli tam orta məktəbdir. Kommunikasiya xətləri dəyişilibdir. Sinif otaqları bərpa olunur daha yüksək səviyyədə. Sonra idman zalları, hər bir yeri səbirsizliklə əlbəttə ki biz də gözləyirik ki 60 nəfər müəllim və texniki heyətimiz tezliklə sentyabr ayında bizim məktəbə qayıdaq. Ümumilikdə son 10 ildə 3500-dən çox ümumtəhsil məktəbi əsaslı təmir bərpa və yenidən qurma işlərinə cəlb olunub. Niftullah Məmmədli, Elnur Teymurov, Zaur Dadaşov, Elçin Qurbanov, Rauf Məmmədov, ATV Xəbər.